Selam. Bugün çektiğim video günlük rutinlerim barədə kısa məlumatlardan ibarətdir. Çünkü tam və ətraflı növbəti videolarımda ayrı-ayrı danışmaq istəyirəm. Gündəlik etdiyim işlərə mətbəx təmizliyi daxildir. Hansını günün ilk yarısı edirəm. Həmçinin yeməyin hazırlanması da buna daxildir. 30 dəqiqəlik səhər təmizliyi videosunda ətraflı bu təmizliyi necə etdiyimi danışıram. Video link məlumat hissəsində olacaq. Əlavə olaraq mətbəxi bu kiçik tozsoranla axşam təmizləyirəm və zibil qabını boşaldıram. Gündəlik işlərə paltarların yuyulması, qatlanması, ehtiyac olanların ütülənməsi, qabıyan maşının işə salınıb boşaldılması da daxildir. Gündəlik iş və vaxt bölgüsü edirəm. Yəni, hər gün bütün işləri etmirəm. Bir gün güzgüləri silirəmsə, digərində toz soranı işlədirəm, yerləri, tozları silirəm və hamam təmizliyini edirəm. Gündəlik işlərdə buna böyük təmizlik etmədiyim müddətcə 1 saat vaxt ayırıram. Evin daha da tez səliqəyə salınması üçün səbətdən istifadə edirəm. Əşyaların çoxluğu, azlığından səbətin ölçüsü də dəyişir. Yerində olmayan bütün əşyaları bu səbətə yığıb, səbət ilə birlikdə otaqlara gedib hər şeyi yerinə yerləşdirirəm. Təbii ki, dəsmal, paltarlar çirkli paltar səbətinə atılır. Ən çox vaxtı uşaqlara sərf edirəm. Yeməklərin yeyilməsi, etdikləri işdə köməklik göstərmək, oyunlar və s. Ancaq 1 saat vaxtı sırf onların inkişafını ayırıram. Bu videoda kitab oxuduq, ancaq vloglarımı izləyənlər daha yaxşı bilir ki, bu 1 saatlik rutinə puzzle yığılması, plastilindən figurların hazırlanması, kağız və rəngli karandaşlarla şəkil çəkib rənglənməsi və s. Kimi fərqli işləri edirik. Evdə olmadığımız zamanlar əvvəldən bilirəmsə artıq sabahın planlanmasını ona uyğun edirəm. Əgər planda olmayan bir hal baş versə, gündəlik 1 saat ev təmizliyini ya axşama keçirirəm, ya da vaxtını və işini azaldıram. Və yaxud da səhər təmizliyi ilə gündəlik təmizliyi birləşdirirəm. Çünki evdə olmadıqda iş də daha az olur. Son olaraq axşam, sabah üçün günü planlayıram. Ev işləri, supermarket ziyahısı, harası getməli isə onun vaxtı, YouTube videoların planlanması və s. İzləyən hər kəsə təşəkkür edirəm. Növbəti videoda görüşənə dək. Sağ olun.